Deyirlər ki, biz 17 il deməkdə rast deyil. Dünyada 17 il, 28 il duet ortağı olmuyor. Dünyada olmuyor. Bak, açın tarix var, telefon əlinizdədir. Telefonda dünya var, her şey var. 28 il duet ortağı olmuyor. Özdə elə belə duet ortağı yok ha. Rəşid Beybudovla bayaq Lalə qızlardan danır. Rəşid Beybudovla işləyib Firuzə xanım. Ondan o tərəfə yoxdur ki. Mən də ki o böyükdə ansambllardan yetişib gəlmişəm. Bütün bir dənə not əyri olanda Firuzə xanımın yol gedəndə radioqla deyirəm ki, bax düz oxumadı. O yeri düz eləmədi. Bəli. Xalq artistiyə bizim dostumuz sənətkar. Amma düz oxumamağa görə xalq artisti mənim qardaşımdır, mənim bacımdır, mənim daim oldu. Hele şey yoktu. Hele şey yoktu. Yazık Əli Mirəliyev danışanda onu güllə barana tuturdular ki, ya bu nə danışır? Xeyr, o düz deyil. Ama yazık o kadar əsəbləşir ki, sözünü əsəbi şəkildə deyir. Bəzi adamlar onun əsəbləşməyinə diqqət edirlər. Ağzından çıxan sözə yox. Ama düz deyil. Yaxşı. Hansı müğənni yoldaşımız geldi bir dənə bunu oxudu. 50 ilin mahnısıdır. Ha? Bunu oxuyanda benim adamı toya aparmırlar. Ha? Yani sizce de her şeyi toyla ölçülür. Yok, elbette ki. Toyu, çünkü maddiyyatdan başlayır. Televiziyaya getirmek olmaz. Bəli. Sən kütləni öz arxanca aparmalısın. Tamaşasını öz arxanca aparmalısın. Bunlar tamaşasıya xidmət edirlər. Toy adamlarına xidmət. Elə də sənət itir batır.